Deyirlər, şov biznesdə ağ bürçə, ağ saqqal ola bilməz. Şov biznesdə. Mədəniyyətdən danışmırıq. Hə. Çünki adları çəkildi o heç. Valla, mən heç şov biznesi tanımıram. Necə ola bilər? Heç baxmıram. Bırını kəstirir, qulağını kəstirir, gözünü kəstirir. Şov biznesi kəstirir, özü bilər. O, sənətkar ola bilmir, hələ şov biznesi. Niyə sənətkar ola bilmir? Onun nə alaqası? Şov biznesi olacaqdı. Qulağını kəstirməklə, o özün dartdırır, qarın dartdırır, o bilər şov biznesi. Sizin efirdə qəşəng görürsünüz. Ya, ya, ya. Səni gəli görürsünüz. O evdə məsələ gündədir o, evdə, ailəsi yanında. Üzünüzü təmizləməyin də, siz də tüklü gəlin çıxın. Qadınlar baxır da özlərinə. Bu saat kişilər baxır. Kişilər də baxırlar, yaxşı da eləyirlər. Qadın elə həmişə baxım olmaz. Sən eləmirsən, mən eləmirəm. O da deyir ki, əhliman eləyir, mən o paxıllıq eləmirəm. Qadın baxımlı olmaz. Buyurun. Gülər, əzizim. Sən, mən sənə elementar sual verim. Sən atan gedib başına 1000 dolar götürsəsən, onu qəbul edəsə ata kimi. Sual verirəm sənə. Neynə, sən elə saç qoydursa, əkdirsə. Nəsə də, həmə qoysa. Atam saçın da yoxdursa, saç əkdirsə, burada nə qəbahat var ki? Xəbərin var, saç yapışdırır mı? Yox, nə qəbahat var ki? Necə? Nə qəbahat var ki burada? Mənim atam səhnə adamıdırsa, mənim atam şov biznesdədirsə eləməlidir. Əlbəttə şov biznesdədirsə eləməlidir. Onu tələb eləyir. Qırışınız adını dartdırsa qəbul. Bura çəksə qalmalıdır. O boyda kişi belə gələrə, gedə-gedə, belə-belə. Bir dəqiqə, ata üzündəki, saçındakı, nə bilim, əynindəki paltarla ata deyil ki, ata mənəmliyinə, kişiliyinə atadır da. Gör nə düzdür, gör sən, Teymur mənim. Mənim məktəbim deyil, yavaş. Bax, mənim məktəbim deyil. Mənim məktəbim deyil, yaxşı cavab verir, xoşum gəldi səndən gələr. Geniş mələk, kimsə adləsin, danışa bilmir. Şu mədəniyyət tələb edir. Görürsün, acəma, Gülər xanım izin. Özünə baxmalıdır, özünə fikir verməlidir, hər şeyindən seçilməlidir, müasir geyinməlidir. Onun komandası olmalıdır, onun gözəl repertuarı olmalıdır, yeni-yeni mahnılar çıxartmalıdır. Səhnəyə çıxanda insanın ürəyə açılmalıdır, ürəyə bulanmamalıdır ki, bu nədir, ay Allah, bu nə haldadır, düz demirəm. Əlbəttə ki, ona görə də insanlar indi tibbin müəyyən nailiyyətlərindən istifadə edir.